Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də günün saat 9-u olan xəbər buraxılışı efirdədir. Studiyada Əsmər Vəlisoydu. May ayında toy etməzlər deyirlər. Bunun məntiqi bir açıqlaması varmı, yoxsa sadəcə bir mövhumatdır? Mövzunu araşdırmışıq, bu və ya digər xəbərlərin təfərrüatı anonslardan dərhal sonra. Azərbaycanda yeni vaksin tətbiq edilir. Valideynlər uşaqları qoruyacaq Heksa vaksinə razıdırlar mı? Gürcüstanda aksiyalar səngimir, etirazçılar yolları bağladılar. Ukrayna-Rusiya savaşında son vəziyyət, Ukrayna ordusu geri çəkilir. İndi isə təfərrüatı ilə Xarici İşlər Naziri Ceyhun Bayramov 6-cı Ümumdünya Mədəniyyətlərarası Dialog Forumunda iştirak etmək məqsədi ilə ölkəmizdə səfərdə olan BMT-nin baş katibinin iqlim fəaliyyəti və ədalətli keçid üzrə xüsusi müşaviri Selvin Hartla görüşüb. Bu barədə Xarici İşlər Naziri ilə məlumat verilib, bildirilib ki, görüşün əsas müzakirə mövzusu COP29-a hazırlıq prosesi ilə bağlı olub. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, BMT baş katibinin iqlim fəaliyyəti və ədalətli keçid üzrə xüsusi müşaviri Selvin Hartla görüşüb. Bu barədə Xarici İşlər Naziri ilə məlumat verilib. Görüşdə COP29-a hazırlıq işləri, aparılan danışıqlar prosesi, habelə əməkdaşlıq məsələləri müzakirə olunub. Ceyhun Bayramov Azərbaycanın karbohidrogen resurslarla zəngin ölkə olmasına baxmayaraq, milli səviyyədə könüllü şəkildə alternativ enerjiyə keçid istiqamətini tutduğunu diqqətə çatdırıb. Görüş zamanı həmçinin iqlim dəyişikliyi məsələsi ilə bağlı maarifləndirmə işlərinin aparılmasının vacibliyi vurğulanıb. Avropa Komissiyasının genişləmə və qonşuluq siyasəti üzrə baş direktoru Bakıda səfərdədir. Gert-Jan Kofman COP29, mina təmizləmə və digər məsələlər sayəsində Avropa İttifaqı və Azərbaycan arasında əməkdaşlığı müzakirə etmək üçün ölkəmizdədir. Avropa Komissiyasının genişlənmə və qonşuluq siyasəti üzrə baş direktoru Gert-Jan Kofmanın Azərbaycana səfəri başlayıb. COP29, mina təmizləmə və digər məsələlər sahəsində Avropa İttifaqı və Azərbaycan arasında əməkdaşlığı müzakirə etmək üçün Azərbaycandayam. Prezidentin köməkçisi Hikmət Hacıyev və Xarici İşlər Nazirinin müavini Fariz Rızaevlə məhsuldar görüşlərin baş tutdu. Cənubi Qafqazda yaşıl enerji, regional əlaqə və sülh ilə bağlı müsbət gündəm yaratmaq üçün mühüm fürsətdir, deyə Avropa Komissiyasının rəsmisi X hesabında bildirib. Qeyd eləyək ki, Avropalı rəsmi Azərbaycana Gürcüstandan gəlib. Onun Cənubi Qafqaza səfəri aprelin 30-undan başlayıb. Davam edirik. Gürcüstanda xarici təsirin şəffaflığı haqqında qanun layihəsinə qarşı keçirilən nümayişlər davam edir. Tiblis küçələrinə axışan minlərlə vətəndaş mərkəzi yolu bağlayıblar. Tiblisidə hakim Gürcü Arzusu Partiyasının xarici təsirin şəffaflığı haqqında qanun layihəsi əleyhinə etiraz aksiyası davam edir. Qəhrəmanlar meydanına yürüş edən minlərlə etirazçı paytaxtın əsas nəqliyyat qovşağını tutaraq avtomobillərin hərəkətini bloklayıb. Nəticədə şəhərin bir sıra mərkəzi küçələrində nəqliyyat iflic olub, böyük tıxaclar yaranıb. Nümayişçilər qanuna etiraz olaraq müxtəlif şüarlar səsləndiriblər. Davam edirik. Amerika Birləşmiş Ştatlarının və Böyük Britaniyanın geniş miqyaslı yardımlarından sonra Ukrayna-Rusiya münaqişəsinin yeni, daha kritik mərhəliyə keçməsi proqnozlaşdırılsa da bunun əksini müşahidə edirik. Ukrayna ordusu geri çəkilir. Səbəb nədir? İzləyək. Ukraynanın mövqeylərində ölkənin bütün cəbhə və vilayətlərində gedən döyüşlərin və hava zərbələrinin güclənməsi fonunda geriləmə müşahidə olunur. Bu barədə yerli mediada məlumatlar yayılıb. Qeyd olunub ki, buna səbəb Qərbin Kiyevə ayırdığı yardımların gecikməsidir. Bu da Rusiyaya bölgədə uğur qazanmasına zəmin yaradıb. Hətta Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Oleksandr Sırski də etiraf edib ki, Moskva bir neçə istiqamətdə taktiki cəhətdən irəliyib. Avropada da ciddi müzakirələrə səbəb olunan bu hadisə ilə bağlı Ukraynalı hərbi ekspertlər də açıqlama veriblər. Назвать какими-то серьёзными тактическими успехами захват нескольких населённых пунктов, которые
bir neçə yaşayış məntəqəsinə nəzarətin bərpa edilməsini uğur adlandırmaq düzgün olmasa da, Ukrayna ordusunun uğursuzluğudur. Uğursuzluğun səbəbi sadəcə ondadır ki, Ukrayna ordusu mütəfiqlər, xüsusən də Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı tərəfindən lazımi dəstəyi ala bilməyib. Belə yardımlar vaxtında tam həcmdə edilsəydi, Rusiya heç bir uğur əldə edə bilməzdi. Əminliklə deyə bilərəm ki, zəruri silahlar verilərsə, qısa zaman kəsiyində itirilən mövqeləri geri qaytara və hərbi kampaniyanın gedişini tamamilə başqa istiqamətə yönəldə bilərik. Ukrayna ordusu bu silahları almağa və öz ərazilərini geri qaytarmağa hazırdır. Украина получила достаточно большой пакет военной помощи от Соединенных Штатов и наших союзников. Ukrayna Birləşmiş Ştatlardan və müttəfiqlərindən kifayət qədər hərbi yardım paketi alıb. Lakin bugün biz döyüş meydanında heç bir ciddi uğur qazana bilməmişik, əksinə geriləmə var. Çünki hərbi yardımların döyüş bölgəsində görünməsi vaxt aparan prosesdir. Bu silahların veriləcəyi barədə xeyli müddət tərəddüd olduğundan biz əhəmiyyətli taktiki mövqeləri itirdik. İndi bu mövqelərin geri qaytarılması üçün əlavə səylər və zəruri texniki dəstək lazımdır. Bu səbəbdən də qeyd olunan köməklə sürətli uğur qazanmaq mümkün deyil. Sadəcə bu hərbi yardımla cəbhədə vəziyyəti stabilləşdirmək olar. Dəstək sistemlərinin peyda olması bizə hücum əməliyyatları keçirməyə və yaxud hazırlamağa imkan verəcək. Mən ümid edirəm ki, biz daimi vasitələr alıb və hansısa əraziləri siyasi vəziyyətdən asılı olmayaraq geri qaytara biləcəyik. Qeyd edək ki, son bir həftədə cəbhə xətti vilayətlərlə yanaşı Sumi, Çerniqov, Odessa və Dnepropetrovsk vilayətləri də dayanmadan raket zərbələrinə məruz qalır. Təhsil adı ilə Bakıya gətirilən Şrilankalılar fırıldaqçının qurbanı olub, həmin dələduz isə hindistanlıdır. Bu azmış kimi Hindistan vətəndaşı Şrilanka vətəndaşlarını Bakıya gətirəndən sonra yenidən hədə qorxu ilə zərər çəkənlərdən pul tələb edib. Dələduzu hansı cəza gözləyir? Baxaq. Paytaxtda Şrilanka vətəndaşlarına qarşı dələduzluq edən hindistanlı saxlanılıb. Şrilanka vətəndaşları Azərbaycandakı universitetlərdən birinə qəbul olunmaq istəyiblər və aldadılıblar. Araşdırmalarla məlum olub ki, Hindistan vətəndaşı Mişra Praşant güya zərər çəkənlərə Bakıda yerləşən özəl ali təhsil müəssisələrindən birinə qəbul olunmalarına köməklik edəcəyini vəd edərək, onlardan müəyyən miqdarda pul alıb. Şrilanka vətəndaşları Bakıya gələndən sonra isə Mişra Praşant onların sənədlərini ələ keçirərək, hətta qorxu ilə zərər çəkənlərdən yenidən pul tələb edib. Mişra bizə dedi ki, siz polisə şikayət etsəz, nəsə desəz, mən sizi deportasiya etdirəcəm burdan. Biz Azərbaycan polisinə şikayət elədik. Köməklik göstərdilər. Çox razı qaldıq. Xarici ölkə vətəndaşlarına qarşı qeyd olunan qanunazid əməlləri törətməkdə şübhəli bilinən Mişra Praşant polis tərəfindən saxlanılaraq barəsində araşdırma başlanılıb. Saxlanılan şəxsin qanunsuz hərəkətlərinə zərər çəkən vətəndaşlardan xahiş olunur ki, bu barədə polis orqanlarına məlumat versinlər. Qeyd edək ki, adı çəkilən Hindistan vətəndaşı barəsində cinayət məcəlləsinin dələduzluq və hədə qorxu ilə pul tələb etmə maddələri ilə cinayət işi açılıb. Ölkəmizdə yeni peyvənd vurulması planlaşdırılır. Bununla bağlı Səhiyyə Naziri Teymur Musayev artıq əmr də imzalayıb. Mövcud reallığı nəzərə alsaq, deyə bilərik ki, vətəndaşlarımız peyvənd məsələlərində biraz tərəddüd edirlər. Bəs uşaqlar üçün nəzərdə tutulan və 6 xəstəlikdən qoruyacağı deyilən Hexovaksin valideynlər tərəfindən necə qarşılanır? Sorğumuz var, baxaq. Yeni vaksin çıxıb, Hexovaksin. 6 virustan qoruyacaq uşaqları. Vurduracaqsınız bu vaksinlərdən? Düşünmürəm. Xeyr. Səbəb nədir? Ehtiyat eləyirsiniz, yoxsa necə? Ehtiyat edirəm, onun üstə. Mən bugünə qədər elə işini vurmamışam uşaqlara deməsi. Heç kim məsləhət görmürüm. O nə bu virusdur? İndi uşaq xəstələndi, nəsə olandı, o başqa şey. İndi qorumaq lazımdır uşaq. Pediatrla məsləhətləşim, əgər icazə verərsə, bəli vurdura bilərik. Mən ümumiyyətlə peyvəndlərdən imtina eləmişəm. Tək vurdurduğum qızılcadır. Yəni, başqa belə peyvənd istəmirəm uşaqlar olsun. Bəzi valideynlər hətta məcburi olan peyvəndlərin övladlarına vurulmasından imtina edirlər. Nəzərə alsaq ki, profilaktik peyvəndlər təqvimi yenilənib və Hexovaksin bu sıraya əlavə olunub. Bu peyvəndin uşaqları hansı infeksiyalardan qoruduğunu bilmək çox önəmlidir. Çünki beynəlxalq təcrübədə əslində peyvəndlənmənin nə qədər risklərin qarşısını aldığını görmüşük. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva Hexovaksinin nə üçün vacib olduğunu izah etdi.
Bu vaksin keyfiyyətli, təhlükəsiz vaksindir. Avropa istehsalı olan vaksindir. Uşaqlara 2 aylıqda, 3 aylıqda, 4 aylıqda, yəni bir ay intervalla 3 dəfə tətbiq edilməlidir. Eyni zamanda peyvənd təqviminə də müəyyən dəyişiklik edilmişdir. Belə ki, Hexa vaksinin tərkibində polimilit əleyhinə inaktivləşdirilmiş polimilit vaksininin olmasını nəzərə alaraq oral polimilit vaksini, yəni damcı ilə verilən polimilit vaksininin sayı təqvimdə bir demək azaldılmışdır. Yeni təqvimə əsasən uşaqların 6 aylığında və 18 aylığında demək veriləcəkdir. Yeni peyvəndin məcburi yoxsa könüllü olmasına gəlincə isə Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin rəsmisi bildirdi ki, valideynlər heksavaksindən imtina edə bilərlər. Heksavaksinin bugünə dək bizə məlum peyvəndlərdən fərqi nədir deyə mütəxəssisə müraciət etdik. Hal-hazırda bu heksavaksin dediyimiz, yəni heksaksim də onun adı, bu vaksin qabaqlar uşaqlara vurulan bir neçə vaksin birləşməsidir. Polivalent vaksindir. Təxminən 6 adda infeksiyadan söhbət edir ki, bunlar bir vaksində, yəni heksavaksində, heksaksim deyilən vaksində özünü deməli göstərir. Difteriya, tetanus, göğüs kürək, B hepatiti, poliomiyelit və bir də influenza virusu, hemofilus influenza virusu əleyhinə vaksindir və Dünya Səhiyyə Təşkilatının əsas tövsiyələri kimi hesab edirəm ki, daha uğurlu variantdır. Qeyd edək ki, profilaktik peyvəndlər təqvimi Avropa İttifaqının maliyyə dəstəyi ilə Ümumdünya Səhiyyə Təşkilatının həyata keçirdiyi vaksinasiyaya dəstək layihəsi çərçivəsində hazırlanıb. Türk dünyasının ortaq mədəniyyətinə dair önəmli layihələrdən birinə start verilir. 6 ölkənin töhfəsi olaraq Molla Nəsrəddin filmi çəkiləcək. Bu film deməli Şuşada start götürdü və bu o deməkdir ki, bu film uğurlu olmalıdır. Çünki bu başqa bizim yolumuz yoxdur. Şuşada keçən il noyabrda deməli orada deməli üzv ölkələrin mədəniyyət nazirləri yığışdı və bu layihəni qəbul etdi. Və orada mən çıxış elədim, dedim ki, qardaşlar, çox sağ olun ki, bizim ümumi qohumumuz haqqında, ümumi qohumumuz Xoca Nəsrəddin, Molla Nəsrəddin haqqında bu filmi çəkməyə razılıq verdiniz. Mən sizə söz verə bilərəm ki, mən bütün səylərimi qoyacağam bu yolda, ha? Və sizi deməli nətərdim, sevindirəcəm bu filmə bir rejissor kimi. Məqsəd odur ki, deməli biz birlikdə Türk dünyasını elə bir əsər yaratmalıyıq ki, aparıb bunu qərbə göstərmək ki, bax biz bu buyuq. Bizim yumorisimiz də var, bizim deməli nətərdim sizə. Hər şey var da bizdə də. Bütün deməli insana məxsus olan, müasir insana məxsus olan hər şey var. Bax biz buyuq. İcazənizlə mən də bir söz əlavə edim. Qeyd etmək istərdim ki, əziz media nümayəndələri, az öncə Vaqif müəllim və çox hörmətli Sultan bəyin qeyd etdiyi kimi film Türk dünyasının tarixində ən vacib layihələrindən biridir və ilk dəfədir ki, Türk dünyasında 6 ölkə bir yerdə bir film çəkir. Bu film bütün Türk dünyasında yayınlanacaq. Bildiyiniz kimi bu filmin oyunçuları, aktorları, bütün heyəti, yaradıcı heyəti bütün Türk dünyasının müxtəlif nümayəndələri olacaq. Baş rolda Türkiyənin tanınmış aktoru, hələ adını elan edə bilmərik, çünki hələlik bu sir olaraq qalsın. Qazaxstanın, Azərbaycanın, Türkmənistanın, Özbəkistanın və Qırğızistanın çox tanınmış oyunçuları, aktorları yer alacaq. Və film qısa bir zamanda bizim indi planlarımız ona görədir ki, bu ilin avqust ayında artıq çəkilişlərimiz başlayır. Hal-hazırda biz bir 6 aydır artıq ilkin production işlərini başlamışdıq və avqust ayında çəkilişləri başlayırıq və tezliklə sizə daha ətraflı məlumatları verəcəyik. Mayda toy etməzlər. Bu deyimi yəqin ki, çox eşitmisiniz. Bilirik ki, toylar hər il aprelin sonu yaxınlaşanda nisbətən azalır. Azərbaycanda məhz bu ayda toy etmək o qədər də dəb sayılmır. Səbəblər isə müxtəlifdir. Biz də bu müzakirəli mövzunu araşdırmaq istədik. Stereotip, tibbi faktorlar yoxsa dini inanc, bəlkə də sadəcə mövhumatdır. Əməkdaşlarımız şəhərdəki bir neçə şadlıq sarayı ilə əlaqə saxlayıblar. Eyni zamanda da sakinlər arasında sorğu keçiriblər. İzləyək. Həmişə deyilir ki, ağır aydır. Biz bir dəfə toy elədik. İnanırsan, toyumuz da olsun, yasa döndü.
Ne baş verdi? Ne bileyim kız götürür kaçtılar, dava, gırgı, ne bileyim. Bak böyle. Ona göre düşünürsünüz ki may ayında toy eləmək olmaz. He, olmaz. Laflarınıza may ayında toy eləyərsiniz? Yok, yok. May ayında toy eləməzlər, düşər düşməzi var. Məncə toy eləmərəm. Düşünürsünüz ki may ayında toy etsəz xoşbəxt olmaya bilərsiniz? Bəli, elə düşünürəm. Öz toyumda may ayında olur. Sonra qohum əqrəbanın da olub. Yəni may ayı gözəl aydır. Mənə elə gəlir, mümkündür. Yəni uğur alınır sizin evliliyiniz? Bəli, bəli, tamamilə doğru. Mənim atamla anam may ayında toy eləyiblər və çox xoşbəxt olublar. Ona görə mənə elə gəlir ki, fərq eləməz. Xalqımızın toy kimi bir adəti var. Lakin bu gözəl və maraqlı ənənənin qəliz tərəfləri də mövcuddur. El arasında may ayında toy etməzlər. May ağır aydır deyə inancılar hərdən insanları çaşbaş salır. Məsələn, may ayında toy etmək istəyənlərin sayı olduqca azdır. Bu isə təbii ki, şadlıq saraylarının büdcəsinə də təsirsiz ötüşmür. Administratorlar deyir ki, müştəri az olduğu üçün menyu qiymətlərinə endirim də olunub. O bisaylara baxanda may ayı zəif aydı. Toy eləmələr indi eləyirlər, yaz eləyirlər 6 dənə, 7 dənə, 5 dənə. Menüdə də indirim eləyirik, əlavə xidmətlərdə də indirim eləyirik ki, tək may ayına gəlsin. 120 maddə elədiyimiz menünü 100 maddə eləyirik. Məsələn, 100 maddə elədiyimiz menünü 80 maddə eləyirik. Bu ay cəmi bir 6-7 dənə toyumuz var. Bəy gəlin heç nə demir, qarışmır. Ancaq ailələri görürsən ki, narazılıq eləyir ki, may ayında eləmirik. Bizə düşmür. 5-6 dənə toy var, məktəb buraxılışları üçün xırda yığıncaqlar var. Endirimlər şadlıq sarayları əlacsız qalıb endirim eləyir. Toylar çox zəif, gəliş demək olar ki, yoxdur. Altı bazarlar gəliş olur, tək düyük. Endirimlər may ayında çox olur. Məsəl üçün 50 manata, 55 manata etdiyimiz toyları may ayında 45-ə, 42-ə, 40-a eləyə bilirik. Sosioloqlar bildirir ki, keçmişdə may ayında təsərrüfat işləri çox olduğu üçün insanların bu ayda toy etməyə vaxtları olmazdı. Bu inanc da elə formalaşıb. İnsanlar ilin bəlli bir fəsillərində, bəlli aylarında müəyyən torpaq işləri ilə, təsərrüfat işləri ilə məşğul olub, əkin biçin ilə məşğul olub. Özəlliklə də bu təsərrüfat işləri daha çox aprel-may aylarına düşürdü və bu aylarda insanlar daha çox təsərrüfat işləri ilə məşğul olurdu. Təsərrüfat işləri bu ayda yekunlaşdıqdan sonra insanlar mərasimləri məhz bu aylardan sonra həyata keçirirdilər. Bunun heç bir mistik və konspiroloji anlamı yoxdur. İlahiyyatçıların sözlərinə görə isə may ayında toy etməməyin heç bir dinə əsası yoxdur. May ayında toy etməklə bağlı heç bir qadağa yoxdur. Bu dinimizdə də belə bir göstəriş gəlməyib ki, may ayında toy eləmək olmaz. Bu yanlış inancdır, yəni batil inancdır ki, kimlərsə deyirlər ki, may ayında toy eləmək olmaz. İnsanların bu cür düşünməyi doğru yanaşma deyil. Görünən odur ki, insanların bir çoxu eşitdiklərinə əsasən heç bir əsas olmadan bu qəribə inanca kör təbii şəkildə əməl edir. Amma bunun hansı əsaslara söykəndiyini araşdıran yoxdur. Biz araşdırdıqda məlum oldu ki, may ayını uğursuz və ağır hesab etmək yalnız boş bir xurafatdan ibarətdir. Lakin inanıb-inanmamaq hər kəsin şəxsi işidir. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənədək hələlik.